kasada qoşdular orada razetkada. Yüz üstürəm xayalarımdan qoşdular. Dedilər ki, bəs boynuna. Onun ayağıma lom kimi bir nəzəri bir şey turbaydı. Onunla vurmuşlar. Bir dəqiqə də hazırda zədəsi qalıbdı, yəni şişdi. 4 ildə iş haqsı-haqsı yeyirəm. Onun barmağımdan tok çərtib çıxmışdı. Zədələr var, bəli. Bir də kürəyimdə var. Nəyəsə də elə bir deşmişdilər də, nəsə qopartmışdılar, nəsə deşmişdilər, dəqiq yadımda qalmış. Nə qədər yalvardım ki, bəs eləmin də, mənim gələcəyim var, mən övlad yaşayacağım da, elə şey eləmin. May ayının 7-ci günü idi. Bizə normativ elətdirdilər, idman normativlərindən verdik. Ondan sonra bizi qaldırdılar hamımız öz postumuza. Mən həmən günü buraxılışa gəlməliydim. Bəs zəng elədim ki, rabitənən ki, bəs buraxılış, mənim buraxılışım nə oldu da, mən gedim yoxsa qalım. Dedilər, heç kim buraxılışa getməsin, məzuniyyətdə zətdə kim varsa da hamı gəlsin. O vaxtı da biraz ara qarışmışdı, güclənmə zət var idi, bizdə tank zət getmişdilər. Dedi ki, yəqin müharibədir, ya nəsə, hücum zət, nəsə gözlənilir də, ona görə sarılar qoymurlar. Hamımız qalxdıq elə postlarımıza, yarım saat üstündən keçməli, dedilər, yoxlama gəlir, briqadanın gələcək rəisi. Həmən vaxtı mayor Niftəliyev Rəşid idi. Gəldi, gələn kimi elə məni belə komandiri barmanla belə göstərdi. Bəs məni götürdülər məcburi, dedilər ki, sakit dur da, dillənmə, əl qol atma, başın ağrıyar. Bizlə getməlisən, tamam, mən də heç nə eləmədiyim, elə bunlarla getdim. Maşına minəndə maşının skorsunun yanında başından basırdılar ki, heç aranı qoymayın görsün o. Yolda sual verdilər ki, bəs boynunu al, boynunu al, sağ köməkli eləyək. Sən cavansan da istəmir yolların əlinə verək səni. Deyirdim, nəyə boynum alım da, bəs nəyə deyim siz? Deyirlər, bəs sən satqınsan. Atam özü 701 sayılı hərbi hissədə idi. Müddətdən artıq manqa komandiri xidmətində xidmət edirdi. 18 il yarım elə bir hal-hazırda xidməti var. Ondan sonra əmim gizir idi, əmim də 701 sayılı hərbi hissədə xidmət edirdi. Bibim oğlu var, Dinaməddin Ağa Məmmədov. O da 701 sayılı hərbisədə kəşfiyyat bölümündə idi. Deməli, mənə apardılar, Mərquşamat deyilən bir yer var. Heç düz oraları mən elə yaxından tanımıram ətraflı. Apardılar, elə düşürdülər maşından, maşından düşürdəndə biraz əyəqim uyuşmuşdu. Düşürdən kimi dedilər ki, bəs satqın gətirmişik. Hərəsi elə biraz təhbizat vurdu, mənə də əyəqim uyuşmuşdu. Acı uspet edib, dura bilmirdim ki, də bunlara nəsə eləyəm. Elə bir tərə özümü cəmlədim, durdum, bir ikisini də mən vurdum. Bir ikisini vurandan sonra Hikmət Həsanov, korpus komandirimiz, qıraqdan qışqırdı, makarı çəkdi maçı, bəs səni öldürəcəm. Öldürəcəm də əl qol atma. Adını qoyacam vətən xaini. Əgər belə bir şeyin yoxdursa da, yenə sənin adın vətən xaini olacaqdır. Onda qorxdum ki, yəqin ki, araşdırarlar da nəsə qoyacaq, bunun axırı nə olacaq. Ondan sonra elə vurdular məni, bir dənə onu bildim ki, huşum getdi. Üzümdən xəbərim yoxdur ki, ayağımdan asıblar. Ayağımdan asmışlar mənim, əlimi də arxadan bağlamışdılar bu qaydada. Dedilər ki, bəs danış, danış, sən satqınsan boynunu al. Dedim, mən heç nə bilmirəm, heç nə xəbərim yoxdur. Bunlar məni oradasa döydülər, işgəncə, biraz bir iki saat saat döydülər, elədilər. Ondan sonra suzat töhtülər, aiddılar, uşum getdi, bir də aiddılar. Nə dedim? Dedim, mən satqın olsam, atam məni elə özü öldürər. Nə satqın, hə dedim? Mənim dədəm dedim, 18 il yarımda xidmət edib orada. Bəs bilsən, mənə nə qarar dedim, mənim heç ilə əlaqəm yoxdur, heç xəbərim yoxdur, mənim məlumatım yoxdur. Dedilər ki, öpüşüb, açdılar, mənə düşürdülər, bir dənə elə bil at paltarım qaldı da, özür istəyirəm. Əyağımın altına kimi dubinkanın biri vurdu, kürəyimə biri vururdu, X variantı, ya bir ikisi. Biri sağ vururdu, biri sol vururdu, biri sağ vururdu, biri sol vururdu ki, bəs danış. Denən boynunu al ki, səni buraxaq. Bəs bizə yaxşılıq elə də, boynunu al, yoxsa səni öldürəcəyik. Mənim varmı? Atan erməniyə işləyir. Dedim, elə şey ola bilməz. Papağını gətirdilər, təkcəndə telefonla. Telefonunu görəndə ki, vəsiqəsini zadını göstərdilər. Yox, tanıyıram axı, bildim ki, mənim atam. Dedim, mənə belə şey ola bilməz, bu nəsə oyundur. Təzəndən uğraşlar qayıtdı ki, boynuna alıbdır, deyib ki, eləmişəm, indi izahat verib gələcəkdir, gələndə üzləşdirəcək səni. Dedim, ola bilməz, atamı desək əgər, mən belə bir şey eləmişəm, sırf mənə desək, ay oğul, eləmişəm belə şey, dedim, mən atamı öldürərəm. Və yaxud da ki, mən desəm, çayata eləmişəm, atam mənə, dedim, öldürər.
Elə bir şey ola bilməz. Bəzən məni döydülər, oxşu biraz da Tokasa da qoşdular orada rozetkada. Yüzüstürəm xəyalarımdan qoşdular, dedilər ki, bəs boynuna. Onun ayağıma lom kimi bir nəzəri bir şey, turbaydı, onunla vurmuşlar. Bir dəqiqə də hazırda zədəsi qalıbdı, yəni şişdi. 4 ildir ki, haqsı-haqsı yedirəm. Onun barmağımdan tok çərtib çıxmışdı. Zədələr var, bəli, bir də kürəyimdə var. Nəyə nəsə də elə bil deşmişdilər də, nəsə qopartmışdan mısa deşmişdilər, dəqiq yadımda qalmış. Nə qədər yalvardım ki, bəs eləmin də, mənim gələcəyim var, mən övlad yiyəsi olacağım da, elə şey eləmin. Apardılar, otaq var idi, elə bil otağa apardılar, oraya gedəndə orada da bir vahimə səs yardı, hərə bir tərəfdən çığırışmadır, ağlaşma səsləri hamısı. O işgəncə verib hamını yığırlarmış ora bir-bir. Dedilər ki, bəs bunun gözünü açın, onda gözümü açdılar, stol var idi belə uzun, 4 dənə meyit var idi orada. Yüzləri, sifətləri, yəni bir tanınmaz bir vəziyyətdə idi də, heç bilinmirdi ki, kimdir, nədir. Heç birini tanımadım ki, yəni bu kimdir ki, insana oxşamırdı da, elə bir vəziyyətdə idi ki, bu seçə bilməzsən ki, bu insan da nədir. Qanın içində gömcəy, böyle şişib, pırsıyıb, meyitdir, ya canlı meyit. Ağzımdan belə basdılar, haradasa bir 5 santı qalmış, yox dəyəm ona, da, gözümü qoymuram, sıxıram, əlim qalı. Dedilər səni belə eləyəcək, hamınızı belə eləyəcək, o ki, sizin ailənizi, ailə isə hamınızı yığıb gətirəcək, belə eləyəcək. Bəs valideynini gətirəcəyik, nə bilim, evinizdə ailənizi, uşağınızı, hamınızı yığıb gətirəcək də, o ki, dənin eləmişəm. Boynunu al, dedim, elə bir şey eləməmişəm. Ondan sonra atamı gətirdilər, elə bilə axşam saat 11 idi, nə idisə, təxminən də, mən bilmirəm, gecə yarısı idi. Gəldilər, gətirdilər ki, mənim, bəs gəl, gedək. Atan gəlifdi, prokuraturadan, əmindir, bir gün olamısı buradadır. Yəni, apardılar, bizi bir otaq vardı ora. Ora aparmamışdan qabaqda demirdilər ki, bəs üzr istəyirəm də, atana qarşı bu hərəkət eləməlisən. Yoxsa gedib ana-bacını gətirib burada, sus oynar açacaq da başlarına. Bunu eləməlisən. Mən də dedim, yəni, bu uğraşda eləyər-eləyər də. Yəni, mən bu oyunun içindəyim, bu boyda döyülmüşəm, eləmişəm də, bunlardan nə desən gözləyərim. Mən nə bilim ki, bunlar eləyər, ya gətirər, ya gətirməz. Onda da qayıtdım elə orada, atam gəldi, əmim idi, çamadan formasını elə bir bağlamışdılar, bibim oğlu idi, o da bölümdə. Atam da arxadan belə bağlamışdılar, elə beləcə döyürdülər atamı ki, danış, atam da döyürdülər, atama işgəncə verilir gözüm yana. Daha önce, mən də bunların sözünə görə məcbur qaldım, yəni atama qarşı o hərəkət elədim. Yəni atama qarşı başına bunu darladım. Səndən nə tələb olunurdu ki orada? Bəli? Nə tələb olunurdu ki orada? Dedilər ki, elə bir atamın yanına gətirməmişdən, ona dedilər ki, ana bacını gətirib gözünüzün qabağında pis-pis oyunlar asacaq başına. Ya bunu eləməlisən də, elə denən ki, mənim atam məsələsim xaincə, mən bunu eləyərim. Gətirərlər də, indi bu, hansı kişi götürər ki bunu ki, elə bir şeydə, ana bacısı məsələsim, gələ hansısa şərəfsiz gətirər, ya nəsə. Hə, ondan sonra atama qarşı o hərəkət elərdim. Həs məcbur elər ki, başına işəməlisən. Ki, mənim atam xaindir, xainin axırı budur. O da atam düzdür, orada mən o səhv elədim, məcbur eləmişlər məni. Yəni, şərəfsizlər məni hədələmişlər ki, belə bir şey eləcək, ana bacını gətirəcək. Ona görə mən məcbur qaldım ki, qoy, nə olursa da elə bizə olsun, nə olsa bizə öldürük ta, ya öldürəcəklər, ya buraxacaqlar, heç bilmirdi ki, buraxacaqlar. Bizim gələcək rəisi şərəfsiz mayor Niftəliyev Rəşid. Onda həmin vaxt onun rütbəsi mayor idi. Mənə aparıb ora təhvilində, dedi ki, satqın gətirmişəm sizə. Orada göz bağlı idim mən. Onda qayıtdı ki, səslərini eşitdim də, tanımırdım kimdir. Qayıtdı ki, bəs sənin rütbən nədir, dedi mayor. Dedi, bugündən sonra polkovnik leytenantsan sən. Sənə mən bu rütbəni verirəm. Həmən orada kim idisə deyir o sözü. Mən onu eşitdim. Dedi, sənin rütbən polkovnik leytenantdır, mayor yoxdur. Mayor idi, rütbə verdilər ki, polkovnik leytenant. Normal ölkələrdə vətənə xidmətə görə rütbə artırılır. Amma bizdə... Təhvil verdiyinə görə ki, yəni satqın gətmişəm də sizə. Heç bir sübut olmadan məsələsin. Aparıdı, deyirdi, sənin rütbən polkovnik leytenant. Ondan sonra... Bizi haradasa 25 gün elə bir təxminən mənimlə bibim oğlunu saxladılar. Düzdür, əmmi gec bıraxdılar, atamı da gec bıraxdılar. Yəni, bizi bıraxanda dedilər ki, bəs sizin günahınız yoxdur, korpus komandiri gələcək, hamınıza təzə formalar veriləcək, sizin hamınızı işə qayıdacaqsınız. Səhər gələcək korpus komandiri, nə bir gün gələcək, bir gün, iki gün gəlmədi, dedilər, bəs əmr gəlib fikir nazirlikdən. Bunların hamısını volt.
Məcburidir. Kim qol çəkməli sənətə öldürün geçsin. Bizi gətirdilər sənətləri qoydular qonca, dedilər ya qol çək ya öləsən.